Hər vaxtınız xeyir dəyərli izləyicilər. Bugün 14 dekabr 2025-ci ildə OTK tərəfindən 8-ci siniflər üçün keçirilmiş sınağın Azərbaycan dili suallarının izahlarını paylaşacağım. İzaha keçmədən öncə kanala abunə olaraq paylaşılan videolardan faydalana bilərsiniz. Eyni zamanda bizim əyani dərslərimizlə maraqlanan şagirdlər 055 418 82 02 nömrəsi ilə bizə müraciət edib dərslərə qoşula bilər. Gəlin vaxt itirmədən keçək sualların izahına. Birinci sual. Cədvələ uyğun fikirləri müəyyən edin. Sıra saylarının yazılışı düzgündür. Sıra sayı 7-ci palatada in yazılmamalıdır. 7-ci yazılmalıydı. Deməli bu səhvdir. 5-ci Murad doğrudur. 3-4 nəfər adam. 3-4 nəfər qeyri-müəyyən miqdar saydı. Sıra sayı deyil. Ona görə 3-ü götürə bilmirəm. Yəni yalnız buradan 2 doğrudur. 5,2 hissə miqdar sayının yazılışı düzgündür. Bəli, kəsir sayı miqdar sayının bir növüdür. Düzdür bu. 53-cü bu sıra saydı. Sıra sayı lazım deyil mənə. Biraz duz, biraz sözü ayrı yazılmalıdır. Bir az bu formada yanlışdır bu da. Yəni 2 və 4 doğrudur. Cavab C variantı olacaq. Hansı cümlədə işarə əvəzliyi işlənməyib? Sənə o desə belə öz məqsədindən əl çəkmə. O desə belə. Burada sən şəxs əvəzliyidir. O şəxs əvəzliyidir. Öz təyin əvəzlikdir. Burada işarə əvəzliyi yoxdur. Elə A variantı uyğundur. Rəna elə o universitetdə. Hansı universitetdə işarə əvəzliyidir? Həmin oğlan, həmin işarə əvəzliyidir. Mən o zamana qədər, o zaman hansı zaman işarə əvəzliyidir? Bu uşaqlığımızın xatirəsidir. Bu işarə əvəzliyidir. Deməli cavab olacaq A variantı. Hansı cümlə isimlə başlayır? Qocalıq belini bükmüşdür. Qoca sifətindən qocalıq ismi yaranıb. A bəndi düzgün cavabdır elə. Qocalanda bilərsən, bu feili bağlamadır. Qocaman adam, necə adam? Bu sifətdir. Qocanın çöhrəsi, qoca necə? Bu sifətdir. Sadəcə cümlədə isimləşib. Yəni, qocanın çöhrəsi, kimin çöhrəsi? Kim sualını versək, belə qoca sifət də burada isimləşib sadəcə. Qocayana bir geyimi vardı. Necə? Bu da sifətdir. Düzgün cavabımız olacaq. A bəndi. Hansı söz yazılışından fərqi tələffüz olunmur? Uşaq sözü tələffüz olunur uşaq formasında. Rəngli sözü tələffüz olunur rəngli formasında. Təəccüb sözü tələffüz olunur təəccüb formasında. Obyekt tələffüz olunur obyekt formasında. İcazə yazıldığı kimi tələffüz olunur. Burada sadəcə A uzanır. Davam edirik 5-ci sualdan. Cümlədəki əsas nitq hissələri ilə bağlı doğru fikirləri müəyyən edin. Sözlərə diqqətlə yanaş, çünki onlar daxili aləmin işığını və ya cəhalətini ortaya çıxarır. İsimlərin hamısı hal şəkilçisi qəbul edib. Sözlərə yönlü haldır. Diqqətlə yanaş, çünki onlar daxili aləmin yiyəliyi, işığını təsirliyi, cəhalətini təsirliyi, ortaya yönlük. Bəli, hamısı hal şəkilçisi qəbul edib. Düzdür bu. Sifət çoxaltma dərəcəsindədir. Daxili sifəti adi dərəcədədir. Çoxaltma deyil, səhvdir bu. Əvəzlik ismə əvəz eləyib. Onlar şəxs əvəzliyi ismə əvəz eləyib. Bu doğru fikirdir. Sifət əlamət bildirir. Daxili keyfiyyət bildirir. Əlamət bildirmir. Səhvdir. Cavab olacaq 1-3 Y variantı. Doğru fikirləri istəyir də. Bəli. Amonimliyi olmayan sözü müəyyən edin. Bit birə isim kimi, bir də bitmək feili amonimdir. Qoyun sözü bir var heyvan qoyun. Bir də var ki qucaq qoyun. İsim kimi amonimdir. Burada düşünə bilərsiniz, qoyun, bir də var qoyun. Vurğuya görə dəyişən söz kimi də düşünmək olar. Bu başqa şeydir. Qoyun sözünü vurğuya görə fərqli söz kimi düşünmək olar. Amma vurğusu sona düşən qoyun sözü amonim söz kimi düşünülə bilir. Vurğu sona düşür iki məqamda. Heyvan qoyunda da insanın qucağı qoyun mənasında da. Yəni biz bu qoyunu amonim götürə bilirik. Ara, aramaq amonimdir. Al, rəng, almaq feili amonimdir. Əsir amonim deyil. Çünki siz burada düşünə bilərsiniz ki, tutulan əsir, əsir düşmək, əsir kökdür. Bir də var külək əsir deyirsiniz. Burada əsmək kökdür, ir qrammatikdir. Amonimlik başlanğıc formaya görə götürülür, köklərə görə yox. Burada başlanğıc forma əsir olan sözlə, başlanğıc forması əsir olan söz amonim ola bilməz. Qrammatik şəkilçi amonimlik yaratmır. Ona görə cavabımız olacaq Y variantı. Xüsusiyyətləri sözünün səs tərkibi ilə bağlı doğru fikirləri istəyir. Sözün tələffüzü olacaq xüsusiyyətləri formasında. Sait uzanması var, bəli var. Yazılışı ilə tələffüzü arasındakı fərq saitlə bağlıdır, xeyr samitlə bağlıdır. Yazılışı ilə tələffüzü arasında iki məqamda fərq var, bəli. Y düşür, el, D-yə keçir, doğrudur.
İnce saitlərin ahəngi gözlənib. U burada qalın saitdir. Səhvdir. Qarşılığı olmayan yalnız bir samit səsi var. X, S, S, Y. Bəli, R səsi xüsusiyyətlərində R var. Doğrudur. 1, 3, 5 düzgün cavabımız olacaq. B variantı bizdən doğrunu istəyirdi. Cavad xan sarsılmaz qaya kimi diz çökmürdü cümləsindəki ifadələrlə bağlı yanlış fikirlər istəyir bizdən. Frazeoloji birləşmədən istifadə olunub diz çökmək doğrudur. Sözün məcazi mənasından istifadə olunub. Frazeoloji birləşmə varsa, deməli avtomatik məcazi sözdə var. Çərçivədə verilmiş nümunə mətin sözü ilə əvəz oluna bilər. Sarsılmaz qaya, mətin qaya o doğrudur, ola bilər. Leksik mənaya malik sözlərdən birinin amonimli xüsusiyyəti var. Cavad, xan, qaya, diz çökmək, sarsılmaq yoxdur. Bu səhv fikirdir. Sözlərdən biri yalnız qrammatik mənaya malikdir. Bəli, kimi burada qoşmadır. Qoşmanın yalnız qrammatik mənası var. Doğrudur. Səhv fikrimiz olacaq. D variantında. Davam edirik 9-dan. Azaltma dərəcəsində olan sifətin yazılışı düzgündür. Alayarımçıq düzdür. Uzunsov səhvdir. Bitişi yazılmalıdır. Yaşıltəhər bitişi yazılmalıdır. Səhvdir. Ağbəniz azaltma yox, adi dərəcədə olan sifətdir. Səhvdir bu. Çox açıq çoxaltma dərəcəsidir. Bu da uyğun deyil. Cavabımız olacaq A variantı. Düzgün istəyir bizdən. Hansı nümunədə say işlənməyib? Bəxt və ağıl bir adamda olsa da, o adam tacir olur. Bir adamda, iki adamda bir saydı. Balağa girdi, bağa bir quş tutdu. Bir quş, iki quş saydı. Bax mənə bir gözlə, baxım sənə iki gözlə. Bir, iki saylardı. Birlik harada, dirlik orada. Bir sayından birlik isim yaranıb. Dirillik isim yaradıb. Burada say yoxdur. Bir ziyandan min böhtan doğar. 1000 saydır. Cavab olacaq D variantı. Hüseyin Cavid mətnini oxuyuruq və 11-ci suala baxırıq. Hüseyin Cavidin İstanbulu təhsil almaq məqsədinin səbəbi ilə bağlı ən uyğun ehtimal. Ehtimal, müəllimlik fəaliyyətini daha da genişləndirmək, yox. Atasının istəyini yerinə yetirmək, yox. Xarici dilləri mükəmməl öyrənmək, yox. Yeni ideyalar və dünya görüşü qazanmaq demək olar. Çünki burada deyir ki, kainatın sonsuzluğu ilə bağlı öyrəndikləri onun dünya görüşünü dəyişdi. Göz xəstəliyi bir müddət təhsilindən mane olsa da o oxumağa davam etdi və İstanbul Universitetində ədəbiyyat təhsili aldı. Nəyə görə İstanbula gedir? Dünya görüşü var bundan əvvəl. Ona görə mən dünya görüşünü qazanmaq, genişləndirmək deyə bilərəm. Cavab D variantı. Üçüncü abzasdakı nöqtələrin yerinə yazıla biləcək sözləri müəyyən edin. Ədəbiyyata gəlişi həqiqət axtarışı ilə başladı. Cavid təxəllüsünü götürərək yazdığı şeirlərdə Cavid təxəllüsünü götürmək demək olar. Ayama deyil, çünki onu kimsə verir ayamanı. Burada təxəllüsü özü götürür. Ləqəb, Cavid ləqəb də uyğun deyil. Cavid imzasını götürər, təxəllüsünü götürər. Bəli. 3, 4 uyğun gəlir. Cavabımız olacaq burada A variantı. Titulda uyğun gəlmir. 13. Bu plan bəndini mətnin heç bir hissəsinə aid eləmək olmaz. Yazıçının yaradıcılığında iblis anlayışı var. Şairin təhsili var. Ehtiyatı əldən verməyən sənətkar, belə bir şey yoxdur. Əsərlərlə aşılanan dəyərlər iblis əsəri ilə məsələn var. Hüseyin Cavidin gözəllik anlayışı bu da var. Cavab C variantı. Birinci abzasda altından xətt çəkilmiş cümlədəki fikirdən hansı nəticəni çıxarmaq olar? Altından xətt çəkilmiş fikir birinci abzasda. İnsan sevgisindən uzaq düşəndə onun yerini şər, yəni iblis tutar. Sevgidən uzaq düşmək. Sevgisizlik şəri gücləndirir. Olar. İnsan tənhalığı sevir. Xeyr. İblis insanların arasında yaşayır. Xeyr. Sevgini insanın içindən çıxardan iblisdir. Yox. Həddi olmayan sevgi təhlükəlidir. Yox. Cavab olacaq A. Sevgisizlik şəri, yəni iblisi gücləndirir. Cavid həm də böyük müəllim idi cümləsi hansı abzasının əvvəlinə artırılsa, fikirlərin əlaqəsi bərpa olar. Cavidin müəllim işləmə məsələsi, baxın bu abzasda deyir ki, Naxçıvanda, Gəncə və Tiflisdə 1925-ci ildən isə gəlir hara? Bakıya. Bakıdan müəllimlik etmişdir. Ona görə mən bu fikrin əvvəlinə, bu abzasın əvvəlinə yazsam ki, Cavid həm də böyük müəllim idi. O, Naxçıvanda, Gəncədə, Tiflisdə 25-ci ildən Bakıdan müəllimlik etmişdir. Mətnin plan bəndlərinə uyğun olar. Cavab A variantı 6-cı abzas. Mətnə əsasən Hüseyin Cavidlə bağlı yanlış fikri müəyyən edin. İnsana böyük qiymət vermişdir, düzdür. Yeni üsullu məktəb onun dünya görüşünün dəyişməsində mühüm rol oynamışdır, düzdür. Məktəbə böyük dəyər vermişdir, düzdür. İnsanları şəhərdən əsasən qorxutmaq yolu ilə uzaqlaşdırmağa çalışmışdır, səhvdir. Azərbaycan ədəbiyyatında bir ilki imza atmışdır, düzdür. Mənzum piyes. Burada cavab olacaq D variantında. Davam edirik 17-dən. Mətnin başlığındakı nöqtələrin yerinə uyğun deyil.
Mətnin başlığı. Nə yazıb? Hüseyn Cavid nöqtə aşiqi. Nə aşiqi olar? Uyğun deyil. Gözəllik və sevgi aşiqi olar, insanlıq aşiqi olar, sədaqət və dürüstlük aşiqi olar, istedad və qabiliyyət aşiqi. Sülh və həqiqət aşiqi olar, amma istedad, qabiliyyət biraz uyğun gəlmir. Çünki burada əsas məsələ Hüseyn Cavidin insansevər olmasından, sülhsevər olmasından, şərdən uzaq olmasından. Deməli, onun üçün önəmli olan insanlıq, insandakı dürüstlük, sədaqət, həqiqət, gözəllik, sevgi idi. İstedad, qabiliyyət isə sonrakı planları idi. Mətnə görə Hüseyn Cavid gözəlliyi nədə görürdü? Şairlərin yazdığı şeirlərdə, yox, şeirdə görmürdü, insanın özündə görürdü. Təbiətin yaratdığı harmoniyada, təbiətdən danışmır ümumiyyətlə, sənətin insanı ucaltmasında, sənətin insanı ucaltması da deyil, insanların mehriban davranışlarında bu uyğundur. Rəssamların çəkdiyi rəsmlərdə uyğun deyil. Mətnin bu hissəsinə baxın, deyir ki, o inanırdı ki, gözəlliyi insanlar yaradır, mehriban davranışları, xoş sözləri və təbəssümləri ilə. Yəni, mehriban davranışlar mətnin elə ilk cümləsində qeyd olunur, ona görə doğru cavabımız D variantı olacaq. Hüseyn Cavidə məxsus xüsusiyyətləri yazın. Burada yəni biz çox xüsusiyyət yaza bilərik. Ona məxsus məsələn insanlara dəyər verməsini yazmaq olar. Şərdən kəssə hər kim tökülən qan izini qurtaran dahi odur. Yer üzünü misraları ilə şərən nifrətini, müharibə nifrətini bildirən insan olmuşdur. Hüseyn Cavid ədəbiyyatımızda xüsusiyyət deyir amma. Xüsusiyyət deyirsə yaradıcılığı yazmaq olmaz. Müsbət tərəflər. O insana, insanlar arasındakı münasibətlərə dəyər verirdi. Mehriban münasibətlər, bax yuxarıda yazdığımız insanların mehriban davranışlarını əsl gözəlliyi hesab eləyirdi. Bax bu xüsusiyyətləri yazmaq olar. Hüseyn Cavidin kəssə hər kim tökülən qan izini qurtaran dahi odur. Yer üzünü misralarının mənasını izah edib öz sözlərinizlə yazın. Biz bunu belə yaza bilərik ki, o müharibələrin qarşısını kəsən insan dünyanın ən dahi insanıdır. Çünki şərə, müharibəyə nifrət edirdi və gözəlliyi, həqiqi insanın gözəlliyi axtarışını, şəri uzaqlaşdırdığını düşünürdü. Sevgiyə, qəlbində sevgi olan insan şərdən uzaq olan insandır. Bu formada 20-ci sualı cavablandırmaq olar. Ən dəyərli olan nədir? Növbəti mətindir. Bu mətni yenidən özünüz oxuyun. Gənc adamın qocaya qarşı münasibətinin bir müddət dəyişməsi nə ilə bağlı idi? Yeni dostlarla daha çox vaxt keçirməsi ilə, yaşlı qonşunun davranışı ilə, ailə qurması ilə, təhsillə, unutqanlıqla, unutmuşdu. Mətni əsasən cədvələ tamamlayan fikirləri müəyyən edin. Mətndəki əsas problem gənc adamın qoca qonşusunu unutması, bu var. Qocanın xəstələnməsi yoxdur. Gənc adamın həyatın sürətli axınına və şəxsi qayğılarına qapılması var. Gənc adamın işsiz gücü həyatı yoxdur. Səhvlərini dərk edərək nəticə çıxarmaq var. 1, 3, 5 cavab D bəndi. Fikir neçənci abzasın məzmuna daha uyğundur. Vaxt səssizcə axıb gedir, amma onu birlikdə keçirəndə iz buraxır. Burada doğru cavab sonuncu abzasda 6. Çünki bu hissədə deyir ki, həmin an gənc adam anladı ki, yaşlı qonşusu üçün ən dəyərli şey onunla balaca dostu ilə keçirdiyi vaxt imiş. Bu hadisədən sonra o ailəsini və ətrafına yaxınlarına daha çox zaman ayırmağa başladı. Yəni vaxtın dəyərini anlayır burada. Vaxt səssizcə axıb gedir, amma onu birlikdə keçirəndə iz buraxır. Fikri ora uyğundur. Yaşlı qonşu balaca oğlan üçün əsasən hansı mənəvi rol oynayırdı? Qonşu, həmkar, əməkdaş, müəllim, dost idi, bəli. Qol saatın üzərində yazılan sözlər ifadə eləyir, təəccübü, cəsarəti, şikayəti, xəbərdarlığı, minnətdarlığı, təşəkkür eləyirdi o sadəcə. Deyir ki, burada qol saatın üzərində yazılmışdı ki, mənimlə keçirdiyin zaman üçün çox sağ ol, bu minnətdarlıq, təşəkkürdür. Qocanın gənc adamdan inciməməsi onun xarakterindəki hansı xüsusiyyətin göstəricisidir? Səbirsiz olmasının, kindən uzaq olmasının uyğundur bu. Özünün də insanları unutmasının yox, qayğı gözləməsinin yox, kimsəsiz olmasının yox, cavab B bəndi. Kindən uzaq olmasının qocanın öz şəxsi xarakterinə aid eləmək olar. Mətninə aid plan bəndlərin ardıcıllığını istəyir bizdən. Acı xəbər və peşmanlıq, qızıl qutunun sirrinin açılması, gənc adamın zamanla yaşlı kişidən uzaqlaşması, dəyərin dərk olunması və münasibətlərin dəyişməsi. 4 ən sondur. Mehriban qonşuluq münasibəti. Deməli biz 5 ilə başlayırıq. Mehriban qonşuluq başladı 5-də. Sonra gənc adamın zamanla yaşlı kişidən uzaqlaşır. Sonra acı xəbər alır. Qızıl qutunun sonra sirri açılır və dəyər dərk olunur. 5, 3, 1, 2, 4 cavab A variantı olacaq.
Mətnə uyğun olmayan fikri müəyyən edin. Dəyərli vaxtımızı ancaq özümüzə sərf etməliyik. Bu səhvdir elə. Cavab A variantı. Zamanımızı gözəl şeylərə sərf etmək lazımdır. Bu uyğundur. Yaxınlarımızla keçirdiyimiz vaxtlar, anlar qiymətlidir. Uyğundur. Həyatda insana qalan mehribanlıq yaxşı münasibətdir. Uyğundur. Həyat gözəl anlarımızın sayı ilə ölçülür. Uyğundur. Son abzazdakı nöqtələrin yerinə uyğun elə nümunə yazın ki, mətndəki əsas fikrə ifadə olunsun. Çünki artıq anlayırıq ki, həyatda ən qiymətli şey sevdiyin insanlarla keçirdiyin zamandır. Yaza bilərik ki, sevdiyin, dəyər verdiyin insanlarla birlikdə keçirdiyin zamandır. Yəni zaman, sevdiyin insanlarla keçirdiyin zaman. Ən önəmli məsələ buydu. Mətnə əsasən Eyler-Venn diaqramına uyğun fikirlər yazın. Gənc adamın xarakterinə aid bir nümunə, yaşlı qonşuya və ikisinin ortaq. 1. Gənc adam unutqan idi. Unutqan. 2. Yaşlı qonşu haqqında nə yazmaq olar? Gəlin mətnə baxaq. Biz bayaq testdə işlədik, yaşlı qonşunun xüsusiyyəti. Ona uyğun bir cavab yaza bilərik elə bura. Yaşlı qonşu kindən uzaq olması. Baxın, elə bir şey yaza bilərik. Kin tutmurdu. 3. İkisinin ortaq cəhətinə nə yaza bilərik? Yaşlı qonşu və gənc adam hər ikisi mehriban idi. Hər ikisi səmimi idi. Yaşlı qonşu ilə əlaqəli kindən başqa da nə yaza bilərik biz? Gəlin, sırf yaşlı qonşunun xarakterinə aid bir nümunəyə də baxaq mətndən. Yaxın dost ola bilmişdilər, bir yerdə çox gözəl vaxt keçirir. Qoca kişi maraqlı və dəyərli məsləhətləri balaca dostuna yol göstərirdi. Yaşlı kişi dəyərli məsləhətlər verirdi. Yaşlı kişiyə aid belə bir xarakter yaza bilərik. Dəyərli məsləhətlər verirdi bu formada. Gənc adam unutqan idi. Yaşlı qonşu dəyərli məsləhətlər verirdi. İkisinə də ortaq mehriban və səmimi idilər. Bu formada cavablandıra bilərik. Dəyərli izləyicilər, bu sualla 8-ci siniflər üçün də olan OTK imtahanının suallarının izahını paylaşdıq. Kanala abunə olmağı unutmayın. 055 418 82 02 telefon nömrəsi ilə bizimlə əlaqə saxlayaraq abituriyent hazırlıqları ilə bağlı məlumat əldə edə bilərsiniz. Sağ olun, növbəti izahlarda görüşərik.